Salam, Bakı Avropa Liseyinin Azərbaycan dili və ədəbiyyat müəllimi Səfirova Pərvin. İnsanlar gündəlik nitqində istifadə etdiyi və hamının başa düşdüyü sözlərə ümumişlək sözlər deyilir və dilimizdə ümumişlək olmayan sözlər mövcuddur. Ümumişlək olmayan sözlər isə ümumişlək sözlərin əksinə olaraq onlar hamının istifadə etmədiyi və hamının başa düşmədiyi sözlərdir. Ümumişlək olmayan sözlərin 4 qrupu mövcuddur. Onlar dialektlər, terminlər, köhnəlmiş sözlər və neologizmlərdir. Dialektlər müəyyən ərazidə məhəlli olaraq işlədilən sözlərdir. Məsələn, qarqundey, məkə, kəbə bu sözlər qarğıdalı sözünün müəyyən ərazidə müvafiq bölgələrdə işlədilən formasıdır. Digər bir ümumişlək olmayan sözlərin qrupu isə terminlərdir. Terminlər elm, peşə, ixtisas sözləridir. Bu sözlər müəyyən elmlərin işlətdiyi sözlərdir. Kimya elminə nümunə olaraq, məsələn, biz katalizator sözünü götürə bilərik. Biologiya fənninə biz fotosintez sözünü götürə bilərik və yaxud da Azərbaycan dilində morfologiya, sintaksis, qrammatika, fonetika və s. sözlər Azərbaycan dili elminin terminlər sistemidir. Və yaxud da ki, biz ədəbiyyat elmində epitet, təşbih, metafora və s. sözləri nümunə göstərə bilərik. Ümumişlək olmayan sözlərin üçüncü qrupu isə neologizmlər, yəni yeni sözlər adlanır. Neologizmlər bəzən öz milli sözlərimiz hesabına, bəzən isə alınma sözlər hesabına formalaşır. Öz milli sözlərimiz hesabına formalaşan neologizmlərə nəfəslik, açıqca, yetər say və s. sözləri aiddir. Alınma sözlər hesabına formalaşan neologizmlərə isə son dövrlər dilimizə daxil olan sözlərə aiddir. Məsələn, printer, adapter və s. sözləri buna nümunə ola bilər. Dilimizdə ümumişlək olmayan sözlərin dördüncü qrupu köhnəlmiş sözlərdir. Dilimizdə elə sözlər var ki, onlar öz fəallığını zaman keçdikcə itirir və onlar qeyri-fəal leksikə daxil olur. Belə sözlər köhnəlmiş sözlər adlanır. Köhnəlmiş sözlərin olmasına səbəb tarixi, ictimai-siyasi hadisələrlə bağlıdır. Doğrudur, bəzən köhnəlmiş sözlərin yaranmasına səbəb dilin öz daxili imkanları hesabına, yəni bu qaydanı özünə tətbiq etməsi olmuşdur. Köhnəlmiş sözlər özləri də iki yerə ayrılır. Tarixizmlər və arxaizmlər. Dövlət quruluşlarının ictimai-siyasi formasiyaların dəyişməsi ilə əlaqədar fəal danışıqdan çıxmış sözlərə tarixizmlər deyilir. Tarixizmlərə nümunə olaraq dəbilqə, dəmir papaq, çarıq, gön ayaqqabı, daqqa, dəri papaq, təknə, ağac kötüyündən hazırlanmış iri qab, yasavul, keçmişdə polis nəfəri, girvəngə, çəki vahidi, xurcun, iki gözlü heybə torba, kənd xuda, kəndi idarə edən şəxs, baqqal, ərzaq malları satan dükançı, darğa, şəhər, vilayət hakimi, güyüm, iri mis qabı nümunə kimi göstərmək olar. Köhnəlmiş sözlərin ikinci növü olan arxaizmlərdə isə klassik ədəbi əsərlərdə işlədilən sözlər daxildir. Buraya Qazi Bürhanəddinin, Nəsiminin, Füzulinin dilində işlədilən sözlər daxildir. Məsələn, güz, payız, altun, qızıl, ayaq, qədə, damu və yaxud tamu, cəhənnəm, uçmaq, cənnət, əsrük, sərxoş, suç, günah və s. sözləri dilimizdə arxaizmlərə nümunədir. Azərbaycan dilində tarixizmlər və arxaizmlər bir-birinə bənzəsələr də, tarixizmlərdə yalnız anlayış köhnəlir. Arxaizmlərdə isə həm anlayış, həm də onun adı köhnəlir. Lakin arxaizmlərin bəzilərinə müasir digər ortaq türk ədəbi nümunələrində rast gəlmək mümkündür və bununla da dərsimizi yekunlaşdırırıq. Diqqətinizə görə çox sağ olun.